Bu gün Lüksemburqda ATƏT Parlament Assambleyasının siyasi məsələlər və təhlükəsizlik üzrə ümumi komitəsinin iclası davam edir. Təklif olunmuş yekun qətnaməyə düzəlişlər Ermənistan və Azərbaycan nümayəndələri arasında kəskin debatlara səbəb olub. Ermənistan nümayəndə heyəti qətnamə layihəsində Gürcüstan, Azərbaycan, Ukrayna və Moldovanın ərazi bütövlüyünün dəstəklənməsindən bəhs edilən 19-cu paraqrafından Azərbaycan sözünün çıxarılmasına cəhd göstərib. Lakin bu cəhd baş tutmayıb. ATƏT Parlament Assambleyasının vitse-prezidenti, Azərbaycan nümayəndə heyətinin üzvü təklifə kəskin etirazını bildirib. Mən bu düzəlişin əleyhinəyəm. Açığını desəm mənim üçün də, Azərbaycan nümayəndə heyəti üçün də aydın deyil ki, niyə Mr. Korel münaqişəyə aid hissəni Dağlıq Qarabağ regionu məsələsindən ayırmağı təklif edir. Mən yenidən xatırlatmaq istəyirəm ki, BMT Təhlükəsizlik Şurası qəbul etdiyi qətnamələrdə bildirib ki, Dağlıq Qarabağ və onun ətrafında olan 7 rayon Azərbaycanın ayrılmaz hissəsidir. Bu həqiqət ATƏT Parlament Assambleyasında keçirilən bir neçə müzakirələrdə, sənədlərdə də öz əksini tapıb. Reflected in several discussions, decisions and documents adopted by OECD and its parliamentary assembly. Ermənistan nümayəndə heyəti dövlətlərin hər birinin ad-bad xatırladılmadığı, yalnız Helsinki yekun aktının prinsiplərinə istinad olunduğu düzəliş edilməsi yolu ilə hesabı bərabərləşdirməyə çalışıb. Lakin bu cəhətdə uğursuz olub. Deputatlar Ermənistan nümayəndəsi Hayk Qoncaryanın təklif etdiyi düzəlişi, habelə təşəbbüskarlardan biri deputat Tigran Urixanyan olan növbəti düzəlişi də rədd edib və 19-cu paraqraf əvvəlki redaksiyada saxlanılıb. Erməni həmkarlarıma yenidən xatırlatmaq istəyirəm ki, BMT Təhlükəsizlik Şurasının qətnamələri müzakirə mövzusu ola bilməz. Bizim müzakirə etdiyimiz 10-cu düzəliş tamamilə silinməlidir. Sonra mən növbəti düzəlişi keçməyi təklif edərdim. Mən sizə bunu dəstəkləməyə çağırıram. Əziz həmkarlar, bundan əvvəlki replikamda dediklərimi təkrarlamaq istəmirəm. BMT Təhlükəsizlik Şurasının qətnamələri ATƏT Parlament Assambleyasının qəbul etdiyi sənədlərdə, müzakirələrdə də təsdiqləyici tonda bildirilib. Daha əvvəl İrlandiyalı deputat Alan Farrellin təhlükəsizliyin möhkəmləndirilməsi naminə davamlı inkişafa kömək, parlamentarilərin rolu mövzusunda məruzəsində dondurulmuş münaqişələr məsələsinə toxunulmuşdu. Müzakirələrdə qətnamənin müəllifi Alan Farrell özü də ermənilərin təklif etdiyi düzəlişlərin əleyhinə səs verib. Beləliklə, Ermənistan nümayəndə heyətinin səylərinə baxmayaraq, komitə iclasında Gürcüstan, Azərbaycan, Ukrayna və Moldovanın ərazi bütövlüyü və bu dövlətlərin sərhədlərinin toxunulmazlığı növbəti dəfə dəstəklənib.